yandaşlığın remzidir. Düşmeni yüreğine Azerbaycan. Özümüzün dilimiz var, Azerbaycan dili. Benim için Azerbaycan dili her şeyden lazım. Milletin milliliğini saklayan onun dilidir. 21 fevral bütün dünyada Beynəlxalq Ana Dili Günüdür. Birləşmiş Millətlər Təşkilatı 1999-cu ilin noyabrında Bangladeş səfirinin təşəbbüsü ilə fevralın 21-ini Beynəlxalq Ana Dili Günü elan edir. Hadisənin tarixi isə bir qədər də əvvələ gedir. 21-22 fevralda 1952-ci ildə Pakistanda Bengal dilinin qadağın edilməsinə etiraz olaraq keçirilən aksiyada polis və silahlı qüvvələrin müdaxiləsi nəticəsində 4 nəfər şəhid olub. Bangladeş nümayəndələri fevralın 21-ini məhz həmin şəhidlərin xatirəsinə ehtiram əlaməti kimi ana dili günü adlandırılması haqqında müraciət ediblər. UNESCO-nun baş konferansında 21 fevral Beynəlxalq Ana Dili Günü elan olunub və üzv ölkələrə bildirilib ki, həmin gün məktəblərdə, universitetlərdə ana dilinin əhəmiyyəti ilə bağlı tədbirlər, konferanslar, seminarlar keçirilsin.